Bugün müasir dövrün tələblərinə və şərait standartlarına uyğun olaraq bir çox istifadəçi Wi-Fi-dan yararlansa da, Wi-Fi-in internet sürətindəki problemlər və zəiflik aktuallığını qoruyub saxlayır. Bəs necə etmək lazımdır ki, bu problem aradan qalxsın? Evdə Wi-Fi gücləndirə biləcək təbii ki, bir neçə sir var və əgər indi söyləyəcəyimiz tövsiyələrə əməl olunarsa, dalğaların sürətləndiyini hər biriniz hiss edəcəksiniz. Gördüyünüz bu aparat, modem bugün həyatımızın ayrılmaz tərkib hissəsinə çevrilibdir və bizim dünyaya inteqrasiyamızda kifayət qədər rol oynayır. Lakin modemdən düzgün istifadə etmədikdə təbii ki internetin sürəti zəifləyir və qoşulmağımız da qeyri-aktivləşir. Bunun üçün nə etmək lazımdır? Gördüyünüz bu modemin iki anteni var. Bunlardan birini üfüqi istiqamətə, yəni yana çevirmək lazımdır. Digəri isə üzü yuxarı vəziyyətdə şaquli istiqamətdə olmalıdır. Mütəxəssislər hər halda belə deyir ki, bu formada olduqda antenlər internetin sürəti bir qədər yüksəlir. Bir mənzil daxilində Wi-Fi-dən istifadə edərkən onu təbii ki mənzilin mərkəz hissəsində yerləşdirmək lazımdır. Bütün istifadəçilər eyni cür bu Wi-Fi-dən istifadə edə bilsinlər. Mütləq şəkildə modem açıq əraziyə qoyulmalıdır. Əgər hansısa dolaba qoysanız, dolabın divarları dalğaların yayılmasına əngəl törədəcək. Modem yerdən yuxarıda olan bir əşyanın üzərinə qoyulmalıdır. Çünki bəzi modemlərin dalğaları məhz aşağıya yönəlir və sizin modem yerdə olarsa, o zaman aşağı mərtəbəyə dalğalar yönələcək. Modemi digər elektron cihazlardan uzaq tutmağa çalışın, çünki bu cihazlar dalğaları udur. Eyni zamanda modemi divara bitişik şəkildə qoymaq olmaz, bu yenə də dalğaların sürətinə mənfi təsir göstərəcək. Wi-Fi-dan çoxlu gadgetlər, kompüterlər və notebooklarda istifadə edirsinizsə, Wi-Fi sürətini artırmaq üçün istifadə etdiyiniz kompüter və gadgetlərin proqram təminatını yeniləmək lazımdır və routerlardan uzlaşdırmaq lazımdır. Bu, sizin üçün çox əlverişli Wi-Fi-yi verə bilər. Wi-Fi insanların işini kifayət qədər asanlaşdırsa da, sağlamlığımız üçün də potensial təhlükədir. Buna görə də gecələr yatanda yaxud gündüzlər istifadə edilməyəndə modemi söndürmək məsləhətdir. Çünki istifadə edilməsə belə, açıq qalan modem evdə elektromaqnit dalğaların yaranmasına səbəb olur. Alimlərin apardığı araşdırmalara görə, Wi-Fi yuxu problemi, ürək döyünməsi, miqren, ümumi zəiflik yaradır. Hətta bu xəstəliklərin hamısının bir arada olmasına da səbəb olur. Elektromaqnit dalğaları insan toxumalarına zərər verir, hüceyrələrdə DNT pozğunluğuna da yol aça bilir. Bəs nə etmək lazımdır ki, problemlərdən, təhlükələrdən, zərərlərdən uzaq olaq? Böyük həcmdə videoları və digər faylları yükləyərkən internetinizin sürətinə mütləq diqqət edin. Nəyə görə? Çünki internetin sürəti zəif olduğu zaman siz videoları və yaxud digər hansısa faylı bir yerdən başqa yerə göndərərkən və yaxud öz kompüterinizə yükləyərkən modem əlavə güc sərf edir və əlavə güc sərf etdiyi üçün də artıq şua yaymağa, şua ötürməyə başlayır. Təbii ki, bu əlavə şua sizin sağlamlığınız üçün də müəyyən problemlər yarada bilər. Wi-Fi olan otaqda insanlar ən azından 1 metr Wi-Fi insanların yerləşdiyi ərazidən 1 metr aralıda yerləşməlidir. Bu, təhlükəsizliyi üçün lazım olan bir üsuldur. İkinci isə 5 yaşına qədər olan uşaqların Wi-Fi olan otaqda yaxud internetdən istifadə etməsini çalışın ki, bunu sıfıra indirəsiniz. Çünki 5 yaşa qədər olan uşaqların sümük boşluğu illik xəstəliyinə əmələ gətirə bilər, beyin qan damar sistemlərinə mənfi təsir edir. Modemdən istifadə edilmədikdə söndürün, əks halda o yenə də şua yayacaq. Yatdığınız otaqda modem qoymayın. Çünki bir az öncə də qeyd etdiyimiz kimi, yatdığınız otaqda modemin mövcudluğu yuxunuzun pozulmasına, eyni zamanda qorxulu yuxular görməyinizə gətirib çıxaracaq. Deyilən tövsiyələrə əməl etsəniz, həm internet sürətiniz yüksək səviyyədə olar, həm də sağlamlığınız təhlükə qarşısında qalmaz.